Sonra şahit yakından birinci araba muhabbesinin şehidin atası Kindar kasabasından değil. Bugün sizin yanınıza gelip gururla, sarayla gelip durup az da olsa teskinliği olsun Atiye. Öyle de şimdi neynemiyorlar. Hayatın kabulü budur. Mahremenin kabulü budur. Eğer iki vermesen, iki vermesen. Karabiye uğur olmak mümkün. Buyur. Allah tüm şehitlerimize rahmet eylesin. Dayı senin de Allah Teala tarafından biz kimi Allah kapısını açsın. Allah özü sevindirsin. Amin. Allah senin özü köməyində olsun. Allah devletimizi korusun. Tabii. Amin. Bir iki sözlə mən deyim. Buyur. Başınız sağ olsun. Hər birimizin başınız sağ olsun. Mən özüm də 90-93-cü illərdə gedən müharibədə eyni müharibədir. Birinci, ikinci, heç vaxt mən bunu demirəm. Eyni torpaq, eyni millət, eyni dövlətdir. Amma onların yarımçıq qalan işlərin bugünkü bu şəhidlərimiz tamamladılar. Mən də 93-cü il şəhidinin qardaşıyam, Abuşov Seymur. Allah rəhmət eləsin. Bir bibim oğlu getdi, namazdayının oğlu gilləndirdikdə. Heç ondan da bir xəbər yox. Allah qapılar. Allah onların qapısını açsın. Amin. Allah qardaşımıza qəni qəni rəhmət eləsin. Ona görə ağlamaq, sızlamaq lazım deyil. Bir şey fikirləşmək lazım ki, gördüyüm bak bu insanların hamısı eyni dərddə, eyni fikirdə olan insanları dərdimizi çəkmək üçün, bölüşmək üçün bu günlərin buradayıq, sizinlə bir yerdəyik. Allah şəhidlərimizə rəhmət eləsin. Heç bir zaman qalxan bayrağımızı yəməlisin. Mən də tanış edeyim şəhidimizin, Əfqan şəhidimizin atası Rəhman, mən Faysiyam. Fasiyyə məndə şəhr oldu adım. Orası oluşan körpəliyindən məndə olub. Amma mən ona heç nə bildirməmişəm ki, mən sənin atanam, əmək edəmişəm, dayınam, atan, valideyn, nə olar? Bizdə seçkinlik olmuyor. Yəni, o barədə ki, 18 il sürülmüşəm o uşağında, amma günü gündəkən o uşaq barını görmək üçün. Hansı ki, bir əri ağacını yiyib barından ki, görüm nədadır, amma biz dada bilmədik o barda. Tüm şəhidlərimizdə Allah rəhmət eləsin, Allahdan rəhmət diləyir. Tüm şəhid atalarının, anaların qarşısında baş əyirik. Allah köməyə.